Neftçi Futbol Akademiyasının 11 ve 12 yaş adayı futbolculardan ibaret komandaları Qətərin paytaxtı Doha'ya səfər edəcəklər. Səfərin məqsədi komandalarımızın adı çəkilən şəhərdə yerləşən və Asiyanın ən yaxşı idman akademiyalarından biri hesab olunan Aspire Futbol Akademiyasında təcrübə toplamaqdır. Burada komandalarımız yerli Aspire'la yoldaşlıq görüşləri keçirəcəklər. Ready or not, here we come, rise for the rulers. You were in the presence of a legendary movement. Artıq Ağqaralar hazırlıqlar bu istiqamətdə davam etdirir. Mahmud Əhmədov və Elnur İmamquliyevin rəhbərlik etdiyi komandalar Neftçi Futbol Mərkəzində hazırlaşırlar. Biz bu yurt dışı turnuvalarına çox önəm veriyoruz. Nədən önəm veriyoruz? Biz sadəcə maç olaraq baxmıyoruz biz buna. Bir gelişim olaraq baxıyoruz. Çünki gərək oyuncularımız, gərək antrenörlərimiz yeni şeylər öyrənəyoruz. Örneğin, onların bizdən öyrəndikləri bilgilər olabiliyor. Bizlərin onlardan götürdükleri bilgiler olabiliyor. Böylelikle kendimizi güncel tutmaya çalışıyoruz. Oyuncular açısından da bakıldığında ne kadar çetinlik çekerlerse bizler için o kadar iyi olduğunu düşünüyoruz. Çünkü zorlanmadıkça gelişim sağlanamıyor maalesef. Bu yüzden de yurt dışı turnuvaların ne kadar önemli olduğunu biliyoruz. Səfərdə iştirak edeceği komandaların məşqçilər heyəti de bu görüşlerin futbolcular için üstünlüğü olacağını bildirib. Onların sözlərinə görə, xarici səfərlər futbolcularımızın inkişafına və ölkə turnirlərində iştirakına müsbət təsir edir. Bizim üçün önəmli olan uşaqların təməl bacarıqlarının daha yaxşı inkişaf elətdirməkdir. Və əsas istədiyimiz də odur ki, uşaqlar beynəlxalq səviyyədə bir futbolcu olsunlar. Neftçinin A komandasına və Avropada oynaması üçün biz çalışırıq. Təbii ki, turnirlər də buna bir belə deyim də, vasitədir onların artırması üçün. Yəni, biz bütün turnirləri belə yanaşırıq ki, uşaqlar öz fərdi keyfiyyətlərini, bacarıqlarını, təməl bacarıqlarını fərqli atmosferdə, fərqli rəqiblərlə qarşı icra eləsinlər. Və onların hansı səviyyədə təzyiqə qarşı oynamaq bacarıqlarının olduğunu biz görək belə turnirlərdə. Bütün uşaqları Qətərə aparırıq. Demək olar ki, 20 nəfərlik bir heyətlə gedirik. Əsas məqsədimiz də bütün uşaqların oyun təcrübəsi qazanması və özlərini, belə deyək də, güclü rəqibə qarşı yaxşı tərəfdən göstərmələridir. Bu səfər bizim ümumiyyətlə uşaq futbolu üçün çox böyük müsbət bir səfərdir. Çünki tez-tez nə qədər ki belə səfərlərə çıxsaq, komandamız üçün çox yaxşıdır, uşaqlar üçün daha inkişafdır, daha tez böyüyürlər, Avropadakı futbolu hiss edirlər, Asiyadakı futbolu hiss edirlər. Yəni belə turnirlərin tez-tez keçirilməsi bizim üçün çox faydalıdır, uşaq futbolu üçün çox faydalıdır və biz də öz təbii ki, məşqlərimizdə hazırlıqlarımızı davam etdiririk. Əvvəl çalışırdıqsa, indi daha çox çalışırıq. Çünki səfərə getmək həqiqətən uşaqlar üçün də böyük önəm kəsb eləyir. Çıxırlar, qırağı görürlər, gəzirlər, əşk eləyirlər, oyunlar oynayırlar. Bu, böyük bir təcrübədir. Biz bu yurt dışı turnuvalarına sadəcə saha üçün nəticə olaraq baxmıyoruz. Biz tamamən bir təcrübə olaraq algılıyoruz bu işi. Çünki uçağa bile yeni binecek, ilk defa binecek öğrencilerimiz var aramızda. Burada seyahatten, başlangıcından ta ki oradaki otelde kalmalarına, takım halinde beraber yemek yemelerine tamamen bir özgüven olarak hissedeceklerini düşünüyorum. İlk defa kendi ayaklarının üzerinde düşecekler, duracaklar. Bu da onların hayat boyunca unutamayacakları bir deneyim olacak. O yüzden bizim için bu turnuvaların önemi çok fazla. Təbii ki, az yaşlı uşaqlar da səfər həyəcanını yaşayır. Komandada xarici turnirlərdə iştirak edən və etməyən oyuncular da yer alıblar. Belə xarici ölkədə olmamışam. Amma belə gedəndə həyəcanlanıram, biraz həyəcan var. Qətərə getmək çox yaxşı bir şeydir. Məqsədimiz odur ki, bizim məşqdə elədiyimiz şeyləri gedib oyunda göstərək orada. Bizə ən vacibi qələbiyyət deyil. Bizim ən vacib olan şey bizə yaxşı oynamaqdır. Mən Qətərə təcrübə yığmağa gedirəm. Takım arkadaşlarımla gözləntilərim. Hələmiz orada canla mücadilə edib. Orada canımızı qoyub özümüzü Avropadan gələn məşqçiləri və komandaya özümüzü orada yaxşı göstərməliyik. Mən bununla bağlı çox bir ölkəyə getmişəm. Getdiyim ölkələr də var. Yəni, burada çox həyəcanlı deyiləm mən.
akademiya komandalarımızın səfərləri tək bununla kifayətlənməyəcək. Alqaraların gələcəyi də daha bir neçə xarici turnirlərdə iştirakı nəzərdə tutulub. Tüm dünyada biliniyor ki, Aspire Akademi'nin, özellikle Katar'ın Dünya Kupası'nın da geçirildiği bir ülke olduğunu biliyoruz. Futbola ne kadar yatırım yaptıklarını, destek verdiklerini görüyoruz hep beraber. Orada da çok yoldaşlarımız var. Oraya da bu emektaşlıklarımız mutlaka devam edecek. Onlar bize gelecekler inşallah. Biz onlara gidiyoruz. Böylelikle dediğim gibi bilgi alışverişi her gün artarak devam edecek diye umut ediyoruz. Bir tane daha turnuva gözüküyor planlarımızda Avrupa'da. Tabii ki çok teklif geliyor Nefçi Akademi olarak bizlere ama biz bunun içerisinden seçmek için açıkçası zorluk çekiyoruz. Neden zorluk çekiyoruz? Her turnuvaya gitmek istemiyoruz. Çünkü bize katkı sağlayacak turnuvalara gitmek istiyoruz, arzuluyoruz. O yüzden de seçici davranıyoruz. İnşallah yine çok Avrupa'nın çok büyük bir takımının davetiyle bir turnuva organizasyonu var. Umut ediyoruz da onlara da gitmeyi hedefliyoruz. Bu turnuva için de rehberlik bize çok sağ olsun imkanlarını sağlıyor. Dediğim gibi diğer turnuvalarda da aynı desteklerini inşallah buradan bekliyoruz. Qeyd edək ki, komandalarımız martın 3-də Qətərin paytaxtı Doha'ya yola düşəcəklər. 4, 6 və 7 martda isə oyunlar keçiriləcək. Görüşlər Nefçi TV vasitəsilə canlı yayımlanacaq. Heyət martın 8-də Bakıya qayıdacaq. 'Cause we built for this.